Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Uzarda piyadanı avtomobil vurarak öldürüb. Oxu24.com'un haberine göre hadisə bugün akşam saatlerinde Bakı-Qazax esas magistral yolunun rayonun Qarabörük kəndindən keçən hissəsində baş verib. Yük avtomobili yolu keçmək istəyən piyada Ucar rayon sakini Tapdıq adlı şəxsi vurub. Allah rəhmət eləsin. Faktla bağlı araşdırma aparılır.